zamanlar sarıköklü süd və sarıköklü suyun möcüzələri barədə çox yazılır. Lakin hər yazılanı da sınaqdan keçirmək bəzən insanları qorxudur. Bugün sizə Rusiyalı bloger xanımın 3 aylıq bir təcrübəsinin nəticəsi barədə məlumat verəcəyik. Videomuza başlamazdan əvvəl aşağıda yerləşən like düyməsini tıklayaraq bizə dəstək ola bilərsiniz. Təbii təmiz sarıkök qədimdən iltihab əleyhinə və antibakterial təsiri ilə loğmanlara məlumdur. Bu səbəbdən yeməklərlə yanaşı sarıkök müalicəvi bitki kimi də geniş istifadə olunur. Rusiyalı bloger isə 3 aylıq bir təcrübəsinin nəticəsini açıqlayıb. O, hər səhər sarıköklü qaynanmış su içib. Həmin şəxs 3 ay ərzində soyuq qış olmasına baxmayaraq bir dəfə də olsun zökəm və soyuq dəymə keçirməyib. Bloger xanım açıqlamasında isə belə qeyd edib. Bir ay sarıköklü su içdikdən sonra səhərlər daha gümrah oyandığımın və enerjimin daha çox olduğunu gördüm. Dərimin, saçlarımın və gözlərimin vəziyyəti yaxşılaşdı. Günün sonuna doğru daha az yorulurdum. Bir çox dəyişiklikləri görəndən sonra ərim də sarıköklü suya keçdi. İndi hər gün ikimiz də aç qarına bu sudan içirik. O, bu təcrübəni sınaqdan keçirmək istəyən adamlara hind sarıkökü istifadə etməyə məsləhət görüb. Dadı acı olarsa, bu qarışıma biraz limon şirəsi də əlavə edə bilərsiniz. Günlük bizdən bu qədər. Videomuzu bəyəndinizsə, Bir Bağ YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənə dək. Hələlik. Hörmətli izləyicilər, yəni min bir dərdin dərmanı olan təbib balın sizin vaxtıdır. Özdə yəni bildiyimiz kimi payız balı balların yəni şahı sayılır. Yəni ən keyfiyyətli bal sayılır. Və hörmətli izləyicilər, budur. Yəni, arıların təbiətin qoynunda cənnət məkan bir yerdən yığdığı təbii bal, yəni hal-hazırda görürsünüz ki, yəni çərçivələrdə və pətəklərdədir. Bu təbii balı biz necə əzabla, əziyyətlə yəni yetişdiririk, onları isə çəkib göstəririk. Yəni, bu, yenə də mən qeyd etmək istəyirəm, bu təkcə mənim əziyyətim deyil. Bu, bizim bölgəmizin, bizim rayonumuzun əsil arıçıların yəni işidir bu. Yəni, bizim rayonumuzda bütün arıçılar bu cür əzabla, əziyyətlə bu məhsulu yetişdirib və insanlara təklif edirlər və eyni zamanda Respublikanın Kənd Təsərrüfat Nazirliyi tərəfindən təşkil olunmuş sərgilərdə, yarmarkalarda bax bu cür əziyyətlə yetişdirilən balları biz ora çıxardırıq və mən bu kadrları niyə çəkib sizə göstərirəm? Yəni balın bugün insanlar arasında yəni saxta yoxsa təbii olmağı çox ciddi bir mövzudur. Ona görə yəni mən çəkib göstərirəm ki, insanlar görsünlər ki, doğrudan da həqiqətən biz təbii bal insanlara təklif edirik. Əziz tamaşaçılarımız, bal seçimində xarlanan ballara daha çox üstünlük verməliyik. Balın 100 illərlə xarab olmadan qalmasının səbəbi xarlamasındadır. Xarlanmış bal heç vaxt öz keyfiyyətini itirmir. Həmçinin bu şirin qidanı alarkən olduqca diqqətli davranmalıyıq. Mütləq etibar etdiyimiz sınanmış mənbələri seçməliyik.